Ama bu insanlar yine de sabırlı insanlardı. İnanın mənə, dözürlər. Hələ uşaqlarımız bayramımız olur. Və bizim bayramımız da yuxarı başladı. Və biz inanırıq ki, bu insanlara da yardım olacaq. Kanalımıza müraciət edən şikayetçi bildirir ki, Xırdalan şəhərində yerləşən beton zavodu binasının həyətində 50-yə yaxın məcburi köçkün təhlükəli və çətin vəziyyətdə yaşayır. Qeyd edirlər ki, sakinlər betonların uşaqların üstünə aşmasından ehtiyat edərək onları həyətə düşməyə belə qoymurlar. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. Onlar bu məsələnin diqqətə alınmasını xahiş edir. Deməli, bax, burada belə bir ev də var. Bax, bunu da sizə göstərim. Buraya üzr istəyirəm sözümə görə. Əvvəl ayaq yolu olub bura. Bax, buranı indi bunlar götürüb, bax, belə düzəldiblər. Bax, belə düzəldiblər. Bax, burada hava belə əlçilər. Bax, bu şəraitdə bu insanlar bax, burada yaşayır. Bax, baxın bunların. Bunların takalı olur. Bax, bugün yemək anda kırıldı, düşdü falan. Anda bu insanlar yine de sabırlı insanlardı. İnanın mənə, dözürlər. Dözürlər. Və bizim bayrağımız da yuxarı başladı. Və biz inanırıq ki, bu insanlara da yardım olacaq. Öz yardım əllərini. Zavod yoldaşım da müharibə veteranıdır. Zavoddur. Bu onun suku turpadan qalxanda burada durulur. Bütün durumu götürür. Göstərim. Tabi bir dənə nə qapıda oturasılır. Nə mümkün. Heç bir şey daha. Orada uşaq qoymuruq ki, ehtiyatlı gedin uşaq. Gələcəyin əsgəri burada nətər, əsgər uşaq burada nətər tərbiyə edəcək. Beş baş ailə üzvüdür.